İsa bulağı tam bərpa edildi. Şuşa şəhərinin əsas simvollarından biri olan İsa bulağı Şuşa şəhəri Dövlət Qoruğu İdarəsi tərəfindən tam bərpa edilib. Xəbər veririk ki, bu barədə Şuşa şəhəri Dövlət Qoruğu İdarəsinin idarə heyətinin sədri Məftun Abbasov deyib. Bulağın özü mərmərdən hazırlanıb. İsa bulağı sözü isə milli arlamentlərlə yazılıb və bulağın su təminatı da tam bərpa olunub, deyə idarə heyətinin sədri Məftun Abbasov qeyd edib.